Qazax rayonunun dağlıq ərazilərində dəmiyə şəraitində becərilən arpanın yığımı davam edir. 6611 hektar arpa sahəsinin təxminən 4000 hektarında biçim başa çatıb. 9189 ton məhsul toplanıb. Hər hektar üzrə orta məhsuldarlıq 23 sentner təşkil edir ki, bu da ötən ilkindən azdır. Ona görə ki, bu il havalar qeyri-sabit keçmişdir. Yağıntıların çox olması, havaların soyuq keçməsi nəticəsində bu da məhsuldarlığa çox böyük təsir eləmişdir ki, bu da məhsulun bu dəqiqə az olması ilə nəticələnmişdir. Qışın soyuq keçməsi, yağarığın gec olması. Aprel-may ayında yağdı, onun da heç bir köməyi dəymədi. Ona görə də məhsuldarlıq zəif oldu keçən ilə nisbətən. Ancaq havaya aldanmayıb işini ehtiyatlı tutan fermerlər məhsuldarlıqdan razıdırlar. Buna isə keyfiyyətli toxum, vaxtında aparılan agrotexniki və qabaqlayıcı tədbirlər hesabına nail olublar. Bu sümbül növü qobustan sortudur bu buğda. Bunun hər sümbülündə demək olar ki, 62-65 civarında buğda var. Buğda dənələri var. Bu da yüksək məhsuldarlıqdır. Bu da yüksək məhsuldarlıqdır ki, bax budur, görürsünüz sahədə nə qədər gözəl görünür, məhsuldarlıq gözləyirəm. Sahibkarın da ürəyi açılır ki, məhsuldarlıq yüksək olanda. İxtisasım agronom olduğuna görə agrotexniki qaydalara əməl elədim və mənim yerimdən keçənki nə nisbətən həmin məhsuldarlıq çıxdı və biraz da artıq çıxdı. Fermerlər texnika sarıdan çətinlik yaşamırlar. Hazırda arpa biçinində müasir sistemlə təchiz olunan 35 kombayn iştirak edir. Əvvəlki texnikalardan üstün texnikalardır. Əvvəlki texnikalar tez-tez xarab olurdu. Sahibkarların taxıllarını vaxtı-vaxtında biçib özlərinə çatdıra bilmirdik. Əvvəlkilərlə işləyirdiksə 5 hektar, 6 hektar, bunlarla işləyirik hələsindən 15 hektar. Arpa ilə paralel olaraq artıq bəzi sahələrdə buğda biçininə də başlanılıb. Bugünə dək 430 ton məhsul toplanıb. Buğda sahələri üzrə orta məhsuldarlıq isə 30,5 sentnerdir. Taxıl zəmilərində bol məhsulun olması təkcə fermerlərin maddi rifah halının yüksəlməsi deyil. Dünyada taxıl məhsullarının azaldığı bir vaxtda ölkəmizin ərzaq təhlükəsizliyinin təminatı da deməkdir. Al Məhəmməd Nəbiyev, Elmar Qasımov, Röya Qarabağlı, Az TV xəbər.